Salam, sabahınız xeyir olsun bizim sabahın dəyərli və əziz izləyiciləri. Yenə bir həftə sonunda sizinləyik. Hər birinizi xoş gördük. Sizləri bir daha xoş gördük. Maraqlı söhbətlərimizlə sizlərləyik. Bu həftə sonunu daha yaxşı başlamaq üçün İradə İbrahimovanın ifasında Bir Bahardır musiqisini gəlin dinləyək. Xoş dinləmələr. Yaşayırsan en değerli en saf duygular tek gözlerimde bir alem var orada sen varsan orada ben varam sen haldan bahte versen ben ise herkesten bahtiyaram harda var ki senin sevirem demeyin Bakın gözüne sarılım yüreğinden Hastaca hastaca değirem bilesen Bir bahardır bir de sensen Size olan sevgim bir ihtiyardır Kalbimizde ruhumuzda Yaxşı ki dünyada sevgi vardır Bir bahardır Sensen size olan sevgim bir diyardır Kalbimizde, ruhumuzda Yaxşı ki dünyada sevgi vardır Gözüne sarılım yüreğinden Hastaca, hastaca değirem bilesen Bir bahardır, bir de sensen Size olan sevgim bir ihtiyardır Kalbimizde, ruhumuzda Yaxşı ki dünyada sevgi vardır Bir bahardır Sen size olan sevgim bir ihtiyardır Kalbimizde, ruhumuzda Yaxşı ki dünyada sevgi vardır Bir bahardır Bugünkü mövzumuz hər zaman olduğu kimi cəmiyyət üçün çox aktual olan bir mövzudur. Bugünkü mövzumuz ondan ibarətdir ki, geyim əxlaq normasıdırmı, geyim əxlaq ölçüsüdürmü? Əslində bu cəmiyyətin ikili fikrə ayrıldığı bir mövzudur. Niyə məhz belə dedim? Çünki deyirlər ki, insanı geyiminə görə qarşılayıb, ağlına görə yola salarlar. Ancaq biz bir şeyi də bilməliyik ki, Biz sosial bir varlığıq, bunun üçün də daim cəmiyyətdə oluruq. Və cəmiyyətdə olduğumuz üçün də elə məhz cəmiyyətin tələblərini nəzərə almalıyıq. Ancaq biz deyə bilmərik ki, sadəcə geyim əxlaq normasıdır. Çünki əxlaq özü tam bir anlayışdır. Geyim isə əxlaqın bir şöbəsidir. Yəni, geyinmiş insan əxlaqın bir şöbəsini ödəmiş insan kimi sayılır. Ancaq bir daha vurgulamaq istəyirəm ki, sadəcə olaraq əxlaq geyimdən ibarətdir deyə bilmərik. Çünki düşüncənin də əxlaqı var, davranışın da əxlaqı var. Həsrət, sən bu haqda düşüncələrini bildirdin. Mən də istəyirəm bu haqda düşüncələrimi bildirim. Düzdür, bilirsən ki, bu biraz mənim yaralı yerimdir. Həmişə də söhbət eləyəndə biz bu mövzuda biraz dava düşür deyək. Əxlaq ümumiyyətlə biraz fəlsəfi bir mövzudur. Nəinki əxlaq, insanla bağlı olan hər bir şey fəlsəfi bir mövzudur. Biz Avropaya və yaxud da Amerikaya getsək,
Qısa bir ətək və yaxud da qısa bir şortun necə əxlaqsızlıqla heç bir əlaqəsi olmadığını görə bilərik. Lakin bura gəlsə ya da şərq ölkələrindən birinə getsək, əlbəttə ki, bu əxlaqsız olaraq algılanacaq, belə deyək. Lakin mən həssətlə bu nüansda razılaşmıram ki, hər şey göründüyü kimi olması və yaxud da yəni, göründüyü kimi hər şey deyil, bilirsən də həsrət bunu. Yəni, biz görmüşük ki, bağlı insanlar belə bəzən heç yaxşı əxlaqa uyğun olmayan, səni demişkən, cəmiyyətin normalarına uyğun olmayan tərzdə hərəkətlər edə bilirlər. Yenə də deyirəm, bəzi şeylər var ki, onlar hər zaman cəmiyyətin dediyi kimi olmamalıdır. İnsanları o dünənki mövzumuz da var idi. Qınaq mövzusu, bax, bura gəlir, çıxır yenə ki, qınamaq hər zaman yaxşı şey deyil. Nəinki qınayırsınız. Hətta insanın öz şəxsiyyətindən də çox şey asılıdır. Ancaq mən yenə sənin fikirlərinə də ortaq oluram. Belə deyim ki, sənin fikirlərinə də hörmətlə yanaşıram. Əslində, mən çox da tənqidi insan deyiləm, ancaq bu mövzuda sərt tənqidi mövqeyimdə qalıram. Çünki mən düşünürəm ki, geyim elə sırf əxlaq normasıdır. Çünki bir şeyi unutmamalıyıq ki, biz cəmiyyətə çıxırıq. İnsan sosialdır. Yəni, biz cəmiyyətə çıxırıqsa, öz istəklərimiz kimi yox daha doğrusu, eyni zamanda cəmiyyətin də düşüncəsini fikir verməliyik və hörmətlə yanaşmalıyıq. Həsrət, nəzərə alsan ki, cəmiyyətdə biraz psixoloji problemləri olan insanlar da var. Bəli. Bax, belə deyim də sənə, elə insanlar var ki, mən tanıyıram, deyir ki, bu niyə hicab bağlayıb, bu niyə niqabdadır və yaxud da bu niyə bu geyimdədir? Onda elə çıxır ki, o məni narahat eləyirsə, mən də ona deməliyəm ki, sən mənim gözümdə çox əxlaqsızsan, bu nədir? Sən Ərəbistandasan, mən bunu desəm səncə, mən öz elə əxlaqımı göstərmiş olmuram. O da mənə qayıdıb desə ki, bura Avropa deyil. Bax, o da öz əxlaqını göstərmiş olur. Mən səni başa düşürəm. Mən səni başa düşürəm. Yenə deyirəm, burada bizim mövqelərimiz fərqlidir, amma mən yenə də sərt tənqid eləyirəm ki, geyim əxlaq normasıdır. Geyim istər qadın, istər də ki, kişi olaraq bölünmür. Hər kəs geyiminə fikir verməlidir və bizim cəmiyyətdə də xüsusilə qadınlarımız fikir verməlidir geyiminə. Çünki bir şeyə cəmiyyət olaraq başa düşməliyik ki, evində istədiyin kimi ola bilər. Ancaq biz cəmiyyətə çıxırıq və sosiallaşırıq. Bunun üçün də nə qədər bir mənalı qarşılansa da, bəlkə heç qarşılanmasa da, mən düşünürəm ki, bəli, elə geyim ancaq əxlaq normasıdır. Bəs mütəxəssis nə deyir rubrikamız? Onsuz da sizə tanışdı. Gəlin sujeti birgə izləyək. Sonra isə rəylərdə bildirərsiniz. Mən mi haqlıyam, yoxsa həsrət? Sizcə geyimi əxlaq ölçüsü hesab etmək olar? Günün ən aktual sualı və əlbəttə ki, cavab qeyri-məlumdur. Amma mən bunu demək istəyirəm ki, geyim sabit bir şey deyil. İllər keçdikcə moda dəyişir, moda uyğun da geyim tərzi də dəyişir. Sual verilir ki, bəs geyimlə əxlaqın arasında bir əlaqə varmı? Yoxdur. Çünki bu bir illüziyadır. Nəyə görə? Bizim cəmiyyətimiz elə düşünür ki, açıq-saçıq geyinən bir insan mütləq yaxşı yolun yolcusu deyil. Amma biz əgər bir hipotez deyiriksə, ortaya atırıqsa ki, məsəl üçün, açıq-saçıq geyinən yaxşı insan deyil ya da əxlaqsızdır, onda o hər situasiyada eyni olmalıdır. Gəlin görək, əxlaqlı geyinən insanların hamısı mı həqiqətən həm də davranışda əxlaqlıdır, yaxud da açıq-saçıq geyinən insanların hamısı mı əxlaqsızdır? Əgər bizim cavabımız yoxdursa, deməli, bu hipotez doğruluq payını itirir. Bəs açıq-saçıq geyən insanları niyə tənqidə atəşinə tuturlar? Bu normal haldır, çünki bizim cəmiyyətimiz artıq bir tip geyim tərzini görməyə öyrəşib. Necə ki, Avropada, Amerikada çörəklə bağlı zarafat eləmək, yaxud onu yerə atmaq nə qədər normaldırsa, bizdə bu cür hallar qəbul olunmur. Çünki biz çörəyə bir məna yükləmişik. O, müqəddəsdir, nemətdir, torpaqla əlaqələndirir, vətənlə əlaqələndirir. Eyni şəkildə geyimin də özünün bir mənası var bizə görə. Bizə görə o, şəxsiyyət vəzifəsidir. Amma bu atalarımızın sözlərinə baxanda biz aydın şəkildə görə bilərik ki, onlar deyirlər ki, insanı geyimi ilə qəbul edib, ağlı ilə yola salarlar. Deməli, burada həm ağıl, həm davranış önəmli rol daşıyır. Necə ki, biz bir geyim haqqında düşünəndə hansısa milləti xatırlayırıq, anımsayırıq. Mən çox istəyərdim ki, Azərbaycanın da xüsusi bir geyim stili olsun ki, o Azərbaycanla özləşsin, birləşsin və gənclər həmin geyimə istinad eləsinlər. Bundan əlavə, əlbəttə ki, mənə də xoş deyil ki, bir insanın geyiminə görə ona əxlaq
əxlaq tərəziliyi eləmək. Ona görə istəyərdim ki, valideynlərimiz öz uşaqlarını yetişdirəndə bununla bağlı biraz söhbətlər aparsın ki, məsələn, insanın davranışına görə, insanın hərəkətinə görə, cəmiyyətdə özünü aparma qaydasına görə ona dəyər vermək lazımdır. Çox sağ olun. Mütəxəssisimizin fikirlərini də dinlədikdən sonra əslində həssiyyətlə mənim fikirlərimin sintezinin ortaya çıxdığını gördüm. Həssiyyət, bayaqları da elə mən sənə fikrimi bildirəndə fikir verdim ki, sənlə bizim fikirlərimiz əslində bənzəsə də bir az fərqlilik var. O da əxlaq haqqında olan fikirlərimizdir. Əslində demək istəyirəm ki, əxlaq insanlardan deyil də yerlərin, ölkələrin, hətta millətlərin mentalitetindən asılı bir şeydir. Razıyam Şuşaxanım, əlbəttə sənin də düşüncələrindən. Sadəcə bir əlavə etmək istəyirəm ki, əxlaq sadəcə insanların boyunlarına yüklənmiş bir yük deyil, əxlaq eyni zamanda cəmiyyətin ideyalarının, düşüncələrinin dəyişdirilməsidir. Çünki mən proqramımıza başlayarkən də bildirdim ki, əxlaq sadəcə geyimlə ölçülmür, eyni zamanda düşüncənin də əxlaqı var. Nə qədər ki, düşüncəmiz dəyişməyib, hər zaman cəmiyyətdə bir əxlaqsız damğası olacaqdır. Ona görə də gəlin ilk olaraq düşüncələrimizi dəyişək. Və eyni zamanda da həssiyyətin fikrinə əlavə olaraq, əxlaqı qadınların üzərinə yükləyən bir cəmiyyət olmamalıdır. Bəli. Əxlaq təkcə qadınlara aid deyil. Bəli. Hətta kişilərin geyim əxlaqı da var. Mən düzdür, dindən stat gətirməyi sevmirəm, lakin İslamda, yəni Quranda da var ki, kişilər də geyimlərinə diqqət etməlidir. Yəni təkcə qadınlar buna aid deyil. Eynən Şuşaxanım, mən də sənin fikirlərinə qoşuluram. Əxlaqı hər hansısa bir cinsə bölmək doğru deyil, bu düzgün yanaşma deyil. Çünki cəmiyyətimizdə bir ailə faktoru var. Əgər ki, ya kişi, ya qadın bu qarşı tərəflərin birinin əxlaqında problem olarsa, əxlaq norması pozularsa, bu zaman gələcək üçün, cəmiyyət üçün yetişdirdiyimiz övladların da gələcəkdə əxlaq normaları birbaşa pozulmuş sayılır. Hər Şuşaxanım bilir indi nəyin vaxtıdır. Sağlam qalmaq üçün, fiziki sağlamlığımızı daim qorumaq üçün və daimi etmək üçün gəlin indi sizlərlə birgə idman sujetinə keçid edək. Bizim sabah proqramın izləyiciləri, sabahınız xeyir olsun. Bu həftənin idman hərəkətlərini gəlin bir yerdə başlayaq. Keçən həftə biz pres, yəni qarın əzəlləri üçün idman hərəkəti edirdik. Onlar dinamikdir. İndi isə mən sizə pres üçün, amma statik hərəkətlər göstərmək istəyirəm. Birinci statik pres hərəkəti. Gördüyünüz kimi bu klasik plank duruşudur. Lakin burada diqqət yetirməli olduğumuz nüanslar var. Arxamız bel ilə eyni səviyyədə olmalıdır. Çox yuxarıya qaldırmaq və aşağıya salmaq olmaz. Hərəkəti edərkən qarın əzələsini gərgin vəziyyətdə saxlamaq lazımdır. İkinci statik pres hərəkəti. Keçən həftədən fərqli olaraq, bu dəfəki hərəkət statikdir. Ayaqlarınızı 90, 45, 30 dərəcədə saxlaya bilərsiniz. 90-dan 30-a doğru hərəkət çətinləşir. Və nəhayət, məni dinlədik, həssiyyəti dinlədik, mütəxəssisimizi dinlədik. İndi isə müxbirimiz Ayşənin hazırladığı insanlarla keçirdiyi sorğunun nəticələrinə gəlin baxaq. Görək cəmiyyət nə düşünür. Bu dəfəki sorğumuz geyim əxlaq ölçüsüdürmü? Gəlin görək şəhər əhalisi bununla bağlı nə düşünür? Mən fikrimcə geyim məlisin çox, necə deyim, açıq-maçıq geyinlərə çox baxır, pis baxır. Düşünürsünüz ki, yəni, geyimə açıq olan insanın əxlaqında problem var, yəni? Yox, problem yoxdur olmağına. İndi bir də hamısı zövqdən geyinirlər çox. Mən deyə yalan danışa bilmərəm, baxır, kimi elə geyinir, kimizə geyinir, o bilmək olmur insanları. Mən də istəsəm geyinə bilərəm, amma da mən xoşlanmıram açıq-açıq geyinmək, özüm fikrimcə. Xeyr, geyim əxlaq ölçüsü deyək xanım. İnsanın belə deyək də, o mərifəti ailədə yetişdi, onu nətər deyim, ailə tərəfindən tərbiyə edirsə, o, yəni onun heç bir geyimlə əlaqəsi yoxdur. Belə, yəni, insanın özündən asılıdır da, yəni o
durub onu kimsə və yaxud da hər hansı adam deyə bilməsi, bu niyə belə geyinir? Onun hər hansı öz şeyi var da, düşüncəsi var, hər hansı öz mentaliteti var. Qaldı ki, öz deyirdiyin sualı, məncə, yəni, o əxlaq ölçüsüdür deyə bilir. Mən razı deyiləm bu fikirlərdə, yəni. Əxlaqsıza hicabda taxsan, əxlaqsıza hicabda taxsan. Yəni, əxlaqsız əxlaqsızdır. Ona yəni, xeyri yoxdur. Nə eləsən, nə qarsan da, yəni, geyimlə əxlaqı düzəltmək olmaz. Yəni, əxlaqsız əxlaqsızlığından qalası deyil. Bu, ictimaiyyətdə də görsənir, bugünkü gün ictimaiyyətdə də baxırsınız ki, yəni, əxlaqsıza hicab da taxsan, əxlaqsız eləcək. Amma əxlaqlı qadın deyil, əxlaqlı qadındır. Ya qadın olsun, ya kişi olsun, fərqi yoxdur. Əxlaqın qoruyan həmişə qoruyur. Çox sağ ol. Sizcə geyim əxlaqın üçsüdür? Bəli. Fikrinizi necə əsaslandıraq gərsiniz? Mən sizə deyim də, ümumiyyətlə, qiymaq bu bir dənə mədəniyyətdir. Hər adam baş-başa düşməlidir ki, necə giyinir, necə çıxır evdən. Ona da qıradan da baxırlar. Mütləq ona fikirləşirlər ki, bax, o necə giyinir, onun axlaqı necədir, necə atası anasını nəsiyyət verib. Belə belə deyir. Qiymaq doğrudan lazımdır, belə giyinəsin ki, nə özün utanasın, nə başqalar utansınlar sənin qiymağa görə. Sonra mən istəyəm, deyəm ki, bilirsiniz, bizim Azərbaycan milli liderimiz belə baxanda da, ümumiyyətlə də biz çox qəşəng giyinirik hamımız burada. Mən fikir vermişəm də. Başqalar kimi də bu sizin başqa ölkələr kimi biz mən fikir verirəm də, çox biz başqa cür də giyinirik, amma bizim abru var, haya var. Ona görə də giyinəndə belə giyinirsən ki, adama bu çox, adama xoşu gəlir. Bizə də bilsin necə bir şey var ki, xaricilər də bizə baxırlar, ona uyğun ola da giyinirlər, necə biz giyinirik. Təbii ki, xeyr. Bunu belə açıqlama gətirə bilərəm. Şalvar geyinən xanımlar və bəylər də var. Yəni, geyim əxlaqın ölçülməsi ən əlaqəsi olan bir seçim geyimdir. Çünki bunu belə bir izah edeyim sizə. Məsələn, indiki dövrümüzdə, halbuki 21-ci əsrdə yüce, yəni, belə bir gündəmdə sözlər gedir, şortik geyinmək, pis baxmaq falan. Yenə deyirəm, hər hansı minyan yazsa, hər hansı fikri var, kim necə istəyir geyinlər, davranışını sərgiləyər, heç kim ona pis baxanmaz, güldən ağır söz belə deyənməz. İnsanın öz xarakteri, qanında problem olmazsa, geyim əxlaqına əlaqəsizdir. Bəli, mənə görə geyim əxlaq ölçüsüdür, çünki şeydir, geyim tərzi var, yəni əxlaqını sərgiləyirsən geyimindən. Ona görə mənim fikrimcə, yəni geyimi və qarşı əxlaqından fikirləşmək olar. Əxlaqa qarşı bir fikir bildirmək olar. Ona görə cavabım bəlidir. Valla, mənim fikrimə görə, geyimə görə kiminsə nəyinəsə qarışmaq heç düzgün belə bir deyil. Çünki insanın geyiminə uyğun olaraq biz deyə bilmərik ki, bu adam necə birisidir. Yəni, bu özünü belə rahat hissəyirsə, elə də rahat hiss eləməlidir. Bu, onun öz düşüncəsidir və onun düşüncəsinə də qarşı heç kəs qarışa bilməz. Özüm şəxsən də elə məsləhət verərdim ki, burdan bəzilərinə ki, hansı ki deyirlər, geyimə görə belə bir adamdır, elə bir şey qətiyyən deməsinlər. Çünki geyimə görə deyə bilərlər əxlaqsızdır, amma bəlkə də ondan da əxlaqlı birisi çıxa bilər ona görə. Düzü sorğunu dinləyəndən sonra mən həsrətə dedim ki, yəni həsrət sevinirəm, yəni o düşlər demiş, müjdəni istərim, həsrət həqiqətən deyəsən alındı. Getdikcə inkişaf gedir, puxtələşmə gedir. Gənclərimiz, orta yaşlı insanlar fərq etmir. Hamısı deməsə də bəziləri deyir ki, geyim əxlaq ölçüsü deyil. Bəli, Şüşə xanım, eynən əslində bu sevindirici bir haldır ki, cəmiyyətin düşüncələrində inkişaf gedir. Amma mən yenə də öz belə deyim ki, fikrimdə qalıram. Mən düşünürəm ki, geyim əxlaq nümunəsidir. O halda ki, bizim inkişafımız, tərəqqimiz gəlin bizim milli dəyərlərimizi əlimizdən almasın. Bu ağır müzakirədən sonra elə mənim sevdiyim bir janr olan cazı, yəni Lalə Məmmədovanın ifasında həyat musiqisini dinləyək. Xoş dinləmələr. Öyrətmə həyat, sənin hər üzünü görmüşəm artıq. Mənə nağıllardan danışma həyat, o saflıq yaşımı keçmişəm artıq. Gəl mənə özünü tanıtma həyat, bugün verdiyini sabah alacaq.
güldürüp sonra da hezmelemeyi. Xirtdəyim də qoyub ağladacaqsa, sən artıq mənim üçün bulut kimisən. Kənardan doğusam, toxunsam bomboş, sən artıq mənim üçün yuxu kimisən. Yazdan xatirə, payızın olmayan çiçək kimisən. Sən artıq mənim üçün bəstəsi hazır, qafiyəsi yarım şeir kimisən. Sən artıq mənim üçün yazdan xatirə, payızın olmayan çiçək kimisən. Sən artıq mənim üçün bəstəsi hazır, qafiyəsi yarım şeir kimisən. Öyrənməkdən yorulmuşam mən. Mənə yaşatmağı öyrətmə həyat, sənin ustadından dərs almışam mən. Mənə pambıqlardan gəlinlik biçib, əynimə geyəndə yandıracaqsan. Özün yaşayasan, güləsən deyə, məni para kimi harcayacaqsan. Sən artıq mənim üçün bulut kimisən. Toxunsam bomboş, sən artıq mənim üçün yuxu kimisən. Orda ayıq idim, burda səsər xoş. Sən artıq mənim üçün yazdan xatirə, payızın olmayan çiçək kimisən. Sən artıq mənim üçün bəstəsi hazır, qafiyəsi yarım şeir kimisən. Sən artıq mənim üçün yazdan xatirə, payızın olmayan çiçək kimisən. Sən artıq mənim üçün bəstəsi hazır, qafiyəsi yarım şeir kimisən. Mövzunu bugün proqram daxilində, eyni zamanda proqramın əvvəlində Şuşa xanımla da müzakirə edəndə gördük ki, necə deyirlər, ürəyimiz doluydu bu mövzu haqqında. Ona görə də proqramın sonunda öz fikirlərimizi deməsək, düşünürəm ki, olmaz. Mənə görə elə öz fikrimdə qalıram, geyim əxlaq nümunəsidir. Geyim bizim kimliyimizi bildirir, şəxsiyyət vəsiqəmizdir, necə deyərlər. Haradan gəldiyimizi, hara getdiyimizi, nələr etdiyimizi bildirir. Və bir də onu vurğulamaq istəyirəm ki, geyim sanki bir sərgi kimidir. O sərgiyə biz nəyi qoyuruqsa, nəyi nümayiş etdiririksə, cəmiyyət də onu görür.
Tövsiyə edirəm ki, əxlaqı bir mənalı olaraq qarşılamayaq. Çünki əxlaqın bir mənalı olaraq qarşılanması nəinki əxlaqı, eyni zamanda cəmiyyətin mədəniyyətini də öz əlindən almaq gücünə qadirdir. Həsrətin də fikrinə əvvəla referans etmək istəyirəm ki, dedi ki, geyim vəsiqədir, insanın vəsiqəsidir. Amma cəmiyyətimizdə taxta vəsiqə daşıyanlar da çoxdur. Kanala abunə olun. Fikirlərinizi rəy bölməsində bildirməyi unutmayın. İzləmədə qalın.